Xoş gördük hər birinizi əziz izləyicilərimiz. Yeni bir gün dahamızı salamlayırıq. Bugün sizə Yasamal rayonu Yeni Yasamal qəsəbəsi 77 nömrəli marşrutun son dayanacağında 2 otaqlı studiya bir mənzili təqdim eləyəcəyik. Mənzilimiz 12 mərtəbəli binanın 2-ci mərtəbəsindədir. Studiya 2 otaqlıdır, tam təmirlidir. Ev sahibi öz üçün təmir edib, bir müddət yaşayıb və hal-hazırda satmaq qərarına gəlmişdir. Mənzilin qonaq otağı, studiya qonaq otağındayıq. Belə bir qonaq otağımız var. Təmir zamanı keyfiyyətli və bahalı materiallardan istifadə olunub. Ümumi sahəsi mənzilimizin 56 kvadrat metrdir. Bir otaqlıdan iki otaqlıya studiya tipli düzəlmişdir. Burada mənzilimizin mətbəxi yerləşir. Mətbəx mebeli qurulmuş şəkildədir. Tam hazır mənzildir, giryaşa mənzildir. 12 mərtəbəli yeni tikili qazlı və kupçalı binanın 2-ci mərtəbəsində yerləşir. Mənzilimizin kupçası mövcuddur. Binamıza qaz su işıq təminatı da fasiləsiz olaraq verilməkdədir. İstilik sistemimiz kombidir, bataryalarımız da mövcud şəkildədir. Belə bir gördüyümüz kimi qonaq otağımız var. Lazım olan bütün əşyalar rahatlıqla yerləşdirilib, mənzil əşyasız olaraq satılır. Gördüyümüz kimi burada mənzilimizin giriş hissəsidir. Giriş qapıdan koridorumuza daxil oluruq. Bu şəkildə girişdə sağda mənzilimizin qonaq otağı, yataq otağı və burada isə mətbəxə yerləşməkdədir. Sanitar qovşağı yerləşməkdədir. Gördüyümüz kimi sanitar qovşağımız da var. Aksesuarlarımız qurulmuş şəkildədir. Qiymətini də mən sizə birazdan qeyd eləyəcəm. Mənzilimiz 12 mərtəbəli binanın 2-ci mərtəbəsindədir. Liftə ehtiyac yoxdur, amma 2 sürətli və səssiz liftimiz də mövcuddur. Burada mənzilimizin yataq otağı yerləşir. Gördüyümüz kimi yataq otağı da tam təmirlidir. Lazım olan əşyalar, yataq dəstimiz, qardrobumuz və termo rahatlıqla yerləşdirilmiş şəkildədir. Yataq otağımızdan da eyvanımıza çıxışımız vardır. Eyvanımızda isə kombimiz və qardroblarımız yerləşməkdədir. Mənzil haqqında ümumi məlumat verimsə izləyicilərimiz, mənzilimiz təcili olaraq satılır. 12 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. 56 kvadrat ümumi sahəyə malikdir. Bir otaqdan 2 otağı studiya tipli düzəlmişdir. Yəni 2 otaqlı studiya tipli bir mənzildir. Binamıza qaz su işıq təminatı daimidir. Binamızın yaxınlığında məktəb, bağça, yaş obyektləri, böyük iri ticarət mərkəzləri, Bravo Market və s. yerləşməkdədir. Marşurda və dayanacağa çox yaxındır. Kommunal xidmətlər fasiləsizdir. 7/24 mühafizə sistemimiz də vardır.